Mingəçevirdə bir ailədən iki nəfər şəhid olub. Big Az Xəzər Xəbər Az'a istinadən bildirir ki, Mingəçevirdə böyüyən 26 yaşlı Tural və 25 yaşlı Musa Həsənov qardaşları könüllü olaraq döyüşə yollanıblar. Valideynləri övladları ilə oktyabrın birinə qədər əlaqə saxlaya biliblər. Ondan sonra hər iki qardaşla əlaqə itib. Həsənov qardaşları Suqovşan istiqamətində döyüşüblər. İlk olaraq Musanın şəhid xəbəri gəlib. Anası Turalın sağ olduğuna və onunla təsəlli tapacağına inanıb. Amma digər övladının da şəhid xəbərini eşidib. Musanın iki qızı, Turalın isə iki oğul övladı var. Rəbiyə Həsənova həyat yoldaşı Turalın döyüşə gedərkən ona tapşırıqlar verdiyini deyir. 44 günlük vətən müharibəsində şəhid olan qardaşlar ölkə başçısının imzaladığı sərəncama əsasən vətən uğrunda medalı ilə təltif ediliblər. Allah rəhmət eləsin.